Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu gün sizi salamlayıram Yeni Yasamal Moskva prospektində Main yaşayış kompleksində. 22 mərtəbəli binanın 6-cı mərtəbəsində gördüyünüz kimi gözəl belə bir auralı, şəxsi təmirli, samballı gözəl bir mənzil təqdimat edirik. Mənzilin geniş koridor hissəsi istifonla təmin olunub. Burada baxın, hamam sanitar qovşaq, duş kabinə yığılıb, çox geniş, şəxsi təmirli, sanitar qovşağı, burada sanitar qovşaq belə bir. Burada əşyalar yığmaq üçün qaladovka hissəsi var. 4 otaqlıdır mənzilimiz, genişliyi göz qabağındadır. Başlayaq buradan deməli, zal hissədir, bir yataq hissə, üzr istəyirəm, burada yataq hissə. Belə bir yataq hissə var. Buradan daxil oluruq dəyərli izləyicilər, geniş bir zal hissə. Gördüyünüz zalda nə əşyalar var, hamısı qalacaq. Çox gözəl auralı, şəxsi təmirli gözəl bir mənzildir. İkinci bir otaq, zal otaq, yataq otağını göstərdik. Üçüncü belə bir yataq otağı dəyərli izləyicilər. Burada da nə əşyalar görürsünüzsə hamısı qalacaq. Baxın burada nə görürsünüz hamısı qalacaq. Təmiri göz önündədir mənzilin. Dördüncü otaq. Baxın burada da dördüncü belə bir otaq var. Hətta orada zal otağın ayaq yolusu da var. 3 hamam sanitar qovşağı var dəyərli izləyicilər. Deməli mənzilimiz yerləşir Main yaşayış kompleksində. 22 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 160 kvadratlı mənzilin sahəsi, qanuni 4 otaqdır. Çox gözəl şəxsi təmirli mənzildir. Gördüyünüz bütün əşyalar hamısı birlikdə qalacaq mənzildə. Qiyməti 310 min manat. Satışa çıxarılır. Xahiş olunur, real alıcılar narahat etsin bizi mənzillə bağlı. Mənzildə heç bir tapılası nöqsan yoxdur. İdeal təmirdir. Ev sahibi özü qeyd edir, 100 min üzərində mənzilin təmirinə xərc qoyulub. Belə deyərdim, 120 minə yaxın pul qoyulubdur bu mənzilə, gördüyünüz kimi. 4 ilin təmiridir. Qeyd olunan nömrə ilə əlaqə saxlayıb bu gözəl auralı mənzilimiz barədə məlumatları ala bilərsiniz. Sağ olun, Allah'a emanet olun.